Çoban və qarğa. Dağın ətəyində sakit və təbiətlə iç-içə yaşayan bir çoban varmış. Hər səhər günəş dağın arxasından boylanarkən, çoban yuxudan oyanar, ilk olaraq göydə fırlanan bir qarğanın səsini eşidərmiş. Bu qarğa hər səhər çobanın başı üzərində dövrə vuraraq, sanki onu oyatmağa çalışardı. Bu hadisə illərdir təkrarlanırdı. Çoban qarğanı çox sevirdi. Hətta ona qara adını qoymuşdu. Hər gün ona bir parça çörək verər, bəzən isə içindən keçənləri ona danışardı. Sanki bu qarğa onun tək dostu idi. Zaman keçdikcə onların arasında qəribə bir bağ yaranırdı. Qarğa hər səhər çobanın yanında olardı. Bir gün belə gecikməzdi. Bir gün şəhərdən gələn bir adam quşların səsinin sürünü qorxutduğunu deyəndə, çoban qarğanı özündən uzaqlaşdırır. Ona nə çörək verir, nə də danışır. Qarğa isə bir neçə gün gəlməyə davam edir. Amma çobanın soyuqluğunu hiss edib uzaqlaşır. Günlərin birində çoban səhər yuxuya gedir. Sürü yavaş-yavaş meşəyə yayılır. Ətrafdan qurdların səsi eşidilirdi. Elə bu anda tanış bir səs duyuldu. Qara yenidən qayıtmışdı. Havada dövrə vurur, harayını çobana çatdırmağa çalışırdı. Səsə oyanan çoban ayağa qalxıb sürüsünün ardınca qaçdı. Qurdları uzaqlaşdırıb, sürünü xilas etdi. O axşam çoban sakitcə oturub, göyə baxaraq pıçıldadı. Əziz dostum qara, sən səssiz qaldın, amma dostluğun danışdı. Mən səni unutdum, sən isə sədaqətini heç zaman itirmədin.